Goranboy rayonunda 66.370 hektar suvarılan saha var. Bunlardan 70 hektar meşe sahası, 66.300 hektar ise müxtəlif təyinatlı əkin sahələridir. Hazırda dayandığımız bu kanal sol sahil Tərtər kanalıdır. 20 kilometr uzunluğunda məsafə Goranboy rayonunun ərazisindən keçir. Bunun 13 kilometri beton kanaldır, 7 kilometri isə indiyəcən torpaq məzaralı kanalıydı. Hal-hazırda bu kanalda betonlanma işi gedir. Məlumat üçün bildirmək istəyirəm ki, təbii su mənbələrindən əlavə idarəmizin balansında 16 ədəd nasos stansiyası vardır ki, bu da 6.614 hektar əkin sahəsinin suvarılmasını təmin edir. Bundan başqa 958 ədəd subartizan quyusu vardır ki, bu da 37.500 hektar əkin sahələrinin suvarılmasına xidmət edir. Beş hektar yoncam var, bir 10 hektar taxıl əkirəm, sonra pambıq da olur. Qabaq bizim kanalımız torpaqdan idi, itki çox olurdu, sulamaq çətin olurdu. İndi sağ olsunlar, beton kanal çəkirlər, çox əla, çox gözəl, çox inkişaf gedir, çox yaxşı. Sağ olsun prezidentimizi ki, camada kömək edirlər. Sağ olsunlar. Qabaqki illərdə biz suvarmadan çox əziyyət çəkirdik, məhsuldarlığımız çox aşağı olurdu. Hal-hazırda Prezidentin sərəncamı əsasında vurulan bu quyunun istifadəsində olan bütün torpaqlarımız hamısı vaxtı-vaxtında suvarırıq. Məhsuldarlığımız yüksəkdir, heç bir kəsdən narazılığımız yoxdur.